Son dövrlərdə inkişaf geriliyi yaşayan uşaqların sayında artım müşahidə olunur. Bu istər nitq pozuntusu, istərsə fiziki inkişafdan geri qalma və ya başqa simptomlar formasında özünü biruzə verir. Belə halları müşahidə edən valideynlərin mütəxəssislərə müraciət etmələri tövsiyə olunur. Uşaqlarda inkişaf geriliyi müasir valideynlər üçün aktual problemlərdən birinə çevrilib. Öz yaş dövrlərinə uyğun nitq, bacarıq və vərdişlərə adekvat olmayan uşaqların sayı artır. Bəzi valideynlər buna ötəri hal, keçəcək, düzələcək kimi yanaşma ortaya qoyduğundan sonraki fəsadları daha ağır olur. İnkişaf geriliyi yaşandığından uşaqlarda fərqli fəsadlara yol açır. Uşaqlarda bəli, bu son zamanlarda nitq geriliyi, nitq ləngiməsi daha çox inkişaf edib, yəni daha çox görsənilir. Səbəbi bir çox amillər ola bilər. Əsas səbəbi ilk olaraq biz konsultasiya olunan zaman uşaqlarda ilk olaraq ana bətnindən başlayırıq. Yəni ana bətnində olan problemlərdən də irəli gəlir və sonradan qazanılmış problemlərdən də qaynaqlanır bu. Ən əsas, yəni heç bir problemi olmayan uşaqlarda, yəni beyində və yaxud ana bətnində heç bir problemi yaşamayan uşaqlarda belə ola bilər ki, pedaqoji baxımsızlıqdan ən çox uşaqlarda yarana bilər bu. Pedaqoji baxımsızlıqdan və yaxud valideynlər, hər hansı bir işləyən valideynlər olur. Uşaqları hardasa, məsələn, nənə, baba falan yanında qoyurlar, bıraxırlar. İnkişaf və nitq geriliyi problem yaratsa da, ilkin mərhələdə həlli mümkün vəziyyətdədir. Müayinənin nəticəsinə uyğun olaraq yönəldilən mütəxəssislər tərəfindən aradan qaldırılması mümkündür. Həlli üçün ilk olaraq valideynlərlə işbirliyi eləyirik. Yəni, məsələn, hansısa valideyn deməsin ki, mən loqopedə və ya psixologa aparıram uşağımı və hər şeyi loqoped və ya psixolog həll eləsin. Düzdür, böyük ehtiyac var, yəni öz-özünə həll olan bir problem də deyil. Loqopedik tərəfdən yanaşdığımızda, məsələn, müxtəlif dil masajları ilə ən əsas dilin aktivliyini təmin edirik. Uşaqlarda nəfəs gimnastikanı təmin edirik ki, normal hala düşsün. Daha sonra danışmağına diqqət yetiririk ki, ilk olaraq sözləri aydın şəkildə desinlər, sonra söz birləşmələrini, daha sonra cümlələri keçirik. Psixoloji tərəfdən də ailə vəziyyətinə baxırıq. Ailənin uşaq hansı ortamda, necə ailə vəziyyətində yaşayır, necə yanaşırlar ailə uşağa, yəni nə cür böyüyür inkişaf baxımından. Psixoloq və loqopedlə yanaşı ümumi inkişaf prosedurları problemin tez bir zamanda aradan qalxmasına təkan verir, yəni digər uşaqlarla ünsiyyət, dinləmələr və ətraf mühitlə təmas. Bilirsiniz ki, müasir cəmiyyətimiz Avropaya inteqrasiya edən bir keçid dövrü prosesindədir. Buna görə də bizim yaşadığımız, bizim böyüdüyümüz mühitlə müasir uşaqların böyüdüyü mühit eyni deyildir. Belə ki, yeni çıxmış texnoloji cihazlarının istifadəsi uşaqlara müsbət təsir etdiyi kimi həm də mənfi cəhətlər də vardır. Bunlardan ən böyüyü elə diqqət və yaddaşsızlıq problemidir. Bu məsələnin, bu problemin həlli üçün biz valideynlərə tövsiyə edirik ki, erkən yaşlardan mütləq məntiq və zəka testlərinə məntiqə yönətsinlər uşaqları. Tövsiyə edərdik ki, ən çox uşaqların sosial mühitini təmin eləsinlər. Ünsiyyət qurduqca bu problemlərin həlli yavaş-yavaş azalmağa doğru gedir. Belə ki, eyni zamanda bununla yanaşı nitqi inkişaf etdirici tapmacalar, şeirlər, nağıllar, daha çox hekayələr, danışdıqca söz ehtiyatı uşağın çoxalır və nitq də zamanla artıq öz axarına düşməyə başlayır. Mən oğlum bura loqoped psixoloqa gəlir. 3 ay gətirmişəm, yəni nəticəsi var. Bir aydan sonra dayandırmaq fikrim var. Yəni nəticə əldə eləmişik. İnkişaf geriliyi olan uşaqlar hər gün eyni saatda yatmalı və oyanmalıdır. Televizor, kompüter, mobil telefondan istifadə minimuma enməli, masaj, üzgüçülük, rəqs, gimnastika həftəlik qrafikə daxil edilməlidir. Ən əsası da müvəffəqiyyətin əldə edilməsində uşağı tərifləmək müsbət effekt verir. Nərgiz Əhmədqızı, Sahil Əlizadə, Gəncə.